Kanalımıza müraciət edən Çingiz Təhməzov bildirir ki, iş yerinin tələbili 3-cü doza vaksinasiya üçün Cəlilabad rayon xəstəxanasına gidip. Deyir ki, heç bir yoxlanış edilmədən ona iğnə vurulub və halı pisləşib. Bunun nəticəsində də hələ də yataq xəstəsidir. Təfərrüatlar video reportajda. Birinci Vətən Müharibəsinin iştirakçısıyam. İkinci Vətən Müharibəsinin qəhrəman iştirakçısı evladım Zeynalov Coşkun Çingiz oğlu, cənab prezident. İşdən məndən 3-cü COVID kağızını istədilər. Getdim ki, ayın 25-i 6-cı gün COVID iğnəsini vurdurmağa. Mənə həkimlərin səy nəticəsinin əməliyyatında, baxın, baş həkimin, bax bu birinci COVID-imin kağızıdır, bu ikincisin, baş həkimin, məsuliyyətsiz baş həkimin vurduğu boş peçatı və məni yoxlanmadan, mənə götürdülər, iğnə vurdular. Məni ayın 25-i 6-cı gündən yıxılmışam yerə, hələ ki baş həkim maraqlanmır. Cəlilabadın icra hakimiyyətindən nümayəndəsi Elnar Həsənov da oradaydı. Həmən günləri şəhid qazi ailələri orada tədbirlər keçirdi həkimlər yoxlanışından. Onlar orada çox biabırçılıq elədi. Siz Əliyevlərə qarşı kim demək olar ki bağlıdır, sizi kim sevir, sizə kim bağlıdır Əliyevlərə qarşı. Onları ya böhtan edirlər, ya da belə iğnə vurub öldürürlər. Bizim demək olar ki, sağlamlığımıza ölüm nəticəsi ilə üz-üzə qoyurlar. Ölümlə nəticələndirirlər. Ayın 25-in 6-cı gün budur. Dava dərmanımı yaxınlarım hamısı alıb, malizə elətdirib, baş həkimi və direktorun həkimlərin vecinə də döyür. Bu COVID iğnəsini yoxlamadan vururlar. Həyatımı təhlükəyə atıblar. Hal-hazırda yataq deyəm, yer deyəm. Mən bunların Cənab prezident, sizə də məktub ünvanlamışam. Bax, budur, sizə məktubu ünvanlamışam, yollamışam. Bax, bu saxta COVID kağızı ilə həkimin, baş həkimin məsuliyyətsizliyi, savadı olmayaraq bu cürlə boş kağıza məsuliyyətsiz edərək peçat vurub. Qanunsuz işlərlə məşğuldur o xəstəxanada. Cənab prezident, demək olar ki, siz Əliyevlərə qarşı Cəlilabad rayonunda çövrülüş edir, dövlət çövrülüşünə cəhd edirlər, vətəndaşları bax bu cürlə iğnə ilə öldürürlər, zorakaralıq edirlər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.